babamın evine ancak güzel günler. Bu buradan iyiyiz. Kimdi ki? Kürekan'ın anası. Kürekan'ın anası? Ahı buradadır, İsmail'de. Yatırır. Yok, o anası değil. Doğma anasıdır. Maması. Sen Allah başıma dönün. Çık. Elə yola ver. Oradan rədd olun. Bezdim, ben bunları başlayacak. Yola verməkdən bezdim. Hamısı vəsiyyətə görə gəlib. Yaxşı, bunu atarsan maşına. Mina Barot, yarım saatdir. Hə. Ay Nəsmə, sən mənə tək quda yox. Sən mənə həm bacı, həm də ana olmuşsan. Yox, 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 yox. Bəsdur, az bəsdur, qaqqıldama həyətdə. Sözün götürmə aləmi. Git analiz ver, belki elə məsbə həm də ton deyil. Ay Sima, sən nə biləsən, yaxın itirmək nə deməkdir? Ay Sima! Beni çox istəyirsən, götür, git onunla birlikdə. Az az danış. Rektor bir yana gidip bağlarımın anasına deyin. Nəsimə! Bəli, doktor, bəli, bəli. Siz bu evdə həmişə istənilən qonaqsınız. Yo, mən çox gözəl bilirəm ki, anamın sistemləri, iğnələri gün aşırı da, amma siz hər gün gəlin, gedin. Həm də mamanı görərsiniz də. Anamı görməsə bir ev partlayar mənim. Başa düşmədim. Cima! Az bu... Nə sırtlı adam deyə çöldə saxlayamadım ki bunu. Bu kimdir? Kimsə yenə vəsiyyət üçün gəlir. Sən dur qapıda açmadım, görüm caduzan eləməsin arvada. Ya tonla, bir gün evimizdə sakit oturan biri də adam balası kimi də. O gedir, bu gəlir. Bu gedir, o gəlir. Nə sırtlı adamsız azsız. Mən sənə deyirəm ki, arvad yatıb, yaxşıdır. Sizdə üz gördüm də mən, sizdə üz gördüm. Nə sirlikcə sırtlısın. Akşı, deyən gör, nəyə ölçürsən sən? Bacı, bilərəm bunu tut köməklə. Oo. Tut da lan, olar mı? Musarmancılıqdır. Tutmuram metre zor. Niye nisən, neysən, neye ölçürsən? Bacol, bu hayatın uzunluğu neçə metre olar? Üç daxili var. Ay kişi, ne lazımdır? Deyəcəm da lan, bir səvrin olsun. Bir 20 metre var mı? Eyni de bir 60 var mı? Andasa, 10, 12. Belə. Şu, demel belə. Kardeş oğlum, ben icra nümayəndəliyindən gelmişim. Ha, laf yapmışım. Elə qarnından göründü ki, icra nümayəndəsi. Hamısı pivədəndir, bacalı. Pivə, sonra noxud, itfasonumuz dəyişir. Hə, işləyirəm, nə lazım? Deməli, sizin öylər plana çürdü. Hara çür? Hara yox, nəyə? Plana çürdü. Sizin bax, bu, görün bütün bunları sökəcəyik hamısını yerində navastroyka tikəcəyik. İstəsəniz də sizə pulla verəcəyik, istəsəniz də həmən tikdiyimiz binada kvadrata uyğun mənzil verəcəyik. Bəli, pul. Nə qədər pul verir? Deməli, haradasa kvadratına tikintiyə görə 1500 manatdan. Nə tədbəc olur? Aqsaqqal, nə danışırsan? Ömründən az olmaram. Nə demirsən? Burada 4 dənə ailə yaşayır. Mən 4 dənə ev ola bilərəm o pula. Aqsaqqal, yaxşı yol. Bacalı. Dayın səni kimlərindən çox görür, elə bilirsən bilmirik. Gedib gətirirsiniz, rayondan qohumlarınızı praksik edirsiniz ki, söküntüdə çox pul alasınız. Dayın səni kimlərindən çox görür. Əmbə, eşsən, sən var ilə dayınla dostlaşsan. Əvvəcə olur, burada kamera zad yoxdur ki. Yox, kamera zad yoxdur, yox. Sən canın kamera zad, baxım sarmançılıqdır ha, öyümüzü yıxarsan. Sən var ilə. Dayınla dostlaşsan, elə. Dayın sənə buranın kvadratına 2000-dən yazacaq, əmbə. Hər kvadratda 200. 200 manat dayının şirinliyini verəsən. Bir dənə də qəşək dayına pirə qonaqlığı naxçıvan rakından, kriyetkasından, noxudundan, fistaşkası yanında da qızarmış düşmənəsindən. Danışar, qaqsaqqa, danışar. Az. Sən o kişi bala dediyin qənimət, məsiməyə ana deyir, öl yerə gir də. Nə olsun, mən də ona ana deyirəm də, baxallığın tutulur, yanırsan, cırılırsan. Az, bura bax, qəniməti Elnuraya alandan sonra onun əlindəki şalvarı da biz alırıq, Xeyr, siz yox, adına qurban olduğum məsimə, Elnura bizə gəlin köçəndən sonra hər şeyi alıb. Xeyr, sənin oğlun qənimət bura gəlin köçəndən sonra. Ay, sağ ol.
Mənim oğlum bura gəlin köçübsə, deməli bu mülk də ona qalmalıdır. Nə həyasız adamlarsınız, nə həyasız sırtıq adamlarsınız. Onda belə çıxır ki, Devastroykadakı evi də sizə verək də. Az, ayıb deyə ana yaşında alır adam. O nə sözdür? Sən də anasan, mən də anayam. Məhsəbə indi başı qoyandan sonra, mənim də bir dənə oğlum qənimət deyil ki, ondan əlavə iki dənə oğlum var. Onlar hədə inəsirlər, kirədə qalsınlar, kvartrent qalsınlar. Deyirəm, ölüb yerə girmirsən də, iki arvatsın. O Navastroykadır ki, ev sizə halaldır. İşdir bir də məhsəbə bu mülkləri, evləri sizə vəsiyyət eləsə, siz də abrınızda sığılıb onları bizə verərsiniz. Yaxşı, nə yaxşı? Onda gəl elə Navastroykadır ki, evi də verək də sizə, özümüz köçək kirədə yaşayaq. Allah, Allah! Gör məhsəbə səni nə qədər qudurdum ki, anı yaşında arvalı göstərdiyin zatlara bax, əl qol atmağına bax. Mənim qəyəmi Meynurə mənə belə şeylər göstərsə, ona ağzın çırardım. Meynurə qızım, nə yaxşı gəldin. Gəldin mamaya dəymi, anamıza dəymi. Xeyr ola, kənənə bölüşdürürsünüz. Az bölmürük, qaynonun bütöv istəyir məhsəbənin mülklərini, hə? Mən ölmüşəm ki, kimsə gəlib mənim malımı, mülkümü bölsün, hə? Qələt eləyir, başını daşdan daşa döyür, mənim mülkümə, mənim malıma göz dikər. Dur cür ağzını. Az, giz-giz danışma, az. O mənim balamdır, o mənim ürəyimdir, o mənim canımdır, ciyərimdir. Az, sən burada nə gəzirsən? Sənə tapşırdığım işləri görüb qutarmısın ki, necə də yumuşaq. Atdan-atdana gəlmişsin. Yumuşaq əli var. Hə? Cavab verə, nəyə gəlmişsin? Ay Allah, bir dəlmə. Görüb tanımsan işləri. Görmüşəm hamısını, işləri hamısını qoymuşam qaydasına. Yeməyi də pişirmişəm, patalar da yumuşam. Bir dənə qalıb ütüləmə. Balaz, valla. Gidim işlerimi kurtarırım, gelim deyim anama. Anamıza. Salam! Aleyküm salam. Ne var? İndi neye gelmişsin? Mamam gelmiş de anama deymeye. İndi gelmişim onu dalınca, eve aparım. Yaxşı, burada gözde gemin damı o çağırırım. Aksakka. Bəli. Sen bilirsen de rüşvete göre ne kadar adam basırlar. Tuta tuttu. Bəli, bəli, bəli. Hər gündə televizorda deyirlər ki, rüşvət oruğa son qoyulmalıdır. Bu nədir ki, nə olub ki? Bir dənə buna qulaq as. Nədir ki? 200 manat aygın şirinliyini verəsən. Bacıoğlu, onu ver mənə. Pozum onu, bacıoğlu. Mən indi bunu internetə qoyum. Səni rüsva eləsəm ki, dövlət hər söküntüyə kvadratı 2000-dən verib. Amma icra nümayəndəsi hər kvadratdan 200 manat rüşvət alıb ondan da olacaq. Dayın məhv olacaq, bacıoğlu. Başına dönün, bala. İşləyək, bir çətən külfətim var. Dayın önünü yıxma, onu ver, pozaq, bir təhər razılaşarıq. Sakin, sakin, narahat olma, narahat olma, razılaşarıq. Eləmi? Səni! Çək! Hə? Hə? Çəkdim. Yeri. Gedim mi? Amma əlimdə sədə, ha? Bax, bacıoğlu, dayına söz verdin, ha? Gəl. Gələmə? Narahat ol. Allah, bu nəzi biliydim, əlmişdim, Allah.